Mənə bir bacımız yazdı. Dedi, atam dünyasını dəyişib. Atamın bugün doğum günüdür. İstəyirəm atamın əziz xatirəsinə bir şeir yazıb səsləndirəsiz mənim və övladlarımın adından. Allah məkanını cənnət, ruhunu şad eləsin inşallah. Bu şeirimizdə qızı Samirə, nəvələri Əli və Ravan tərəfindən dünyadan köçən atası Akifin əziz xatirəsinə həsr olunur. Yazmışam ki, dərdimdən danışım, qulaq as biraz. Ağrılar, acılar azalsın ata. Sən necə qıyırsan bu gənc yaşımda? Qapqara saçlarım ağarsın ata. Rəva mı bu yaşda saralım solum? Rəva mı bu yaşda saralım solum? Darıxdım hayata, dözmürəm sənsiz. İllərdir qəlbində ata dərdi var. Dərd qəmim çoxalıb gülmürəm sənsiz. Doymadın həyatın şirinliyindən. Doyunca həyatda gülə bilmədin. Toy etdik nəvənə, sənsiz keçirdik. Nəvənin toyunu görə bilmədin. Yetişdi əcəlin apardı səni. Hayata mən sənsiz yetim qalmışam. Canımdan can çıxır, geri gəlmirsən. Sənli günlərim üçün çox darıxmışam. Sənsizliyin həsrəti ilə yanmışam. Daha məndə dözüm yoxdur hayata. Kimsəsizəm, sənsiz yetim qalmışam. Elə yandım, külüm yoxdur hayata. Qəlb evimi viran edib getmisən. Dərd qəmini ürəyimə vermisən. Gəlişinə canım qurban demişəm. Nə mənası yaşamağın hayata. Qollarında qanad açım uçum mən. Yetim qızlar inciməsin sözümdən. Yaşlar axır bir vaxt gülən gözümdən.